Bismillahir-rahmanir-rahim. Elhamdullu vas-sana lillahi rabbil alamin. Allah'a sonsuz şükürlər olsun. Allah bizlərə müvəffəq elədi, bizləri gətirdi mübarək Ramazan ayına çatdırdı və İslam peyğəmbəri Muhammad sallallahu alayhi ve sellem Şaban ayı daxil olanda və sonuncu cüməsində Amiral Muəmmənalə salam nə gəlir ondan buyurur ki insanları çağırdı və insanlara bu şəkildə xitab elədi. Ey insanlar, ey cəmat. İnəhu qad aqbal əleykum şəhrullah bil bərakətə və rəhmə və mağfirə. Elə bir ay sizə tərəf üstüb gəlir, həm bərəkəti ilə, həm Rəhmətinən, məğfirətininən boy elə bir aydır ki bu ayda Allah Tala insana nələri təqdir elib, insan bir ömür boy əgər şükrləsə, yenə də bunun şükrünü layiqincə yerinə yetirə bilməz. Şəhrun huve indəllahi aftaləşuhr. Boy Allahın yanında ən üstün aydır. Bax, məror ki, digər ayların da özünə məxsus fəziletləri, özünə məxsus xüsusiyyətləri var, amma Allah bu ayı özü üçün götürüb və bu ayı Şehrullah adlandırıb və Allahın ayıdır. Yəni bu ay fəzilet baxımından digər aylardan olduqca üstündür. və əyyamuhu aftalul əyyam günləri digər ayların günlərindən üstündür və leyyalehi aftalul leyal gecələri digər ayların gecələrindən üstündür. Bu ayda möhtəşəm gecələr var, hansı ki öndə inşallah biz onlardan söhbət açarıq və sa'atuhu aftalus sa'a saatları digər ayların saatlarından üstündür. Və huva Şehrü du'itum fihi ila ziyafatillah bu ayda siz Allahın ziyafətində siz buyurur Allahın elçisi ve cuiltum fihimin ahli kerametillah ve Allahın ikram etdiyi kəslersiz bu ayda insanlara mütal Allah nələri ikram eləyir insan sadəcə bunu dərk eləmir anfasukum fihi tesbiq nəfəsləriniz təsbehdir. Bu ayda insan nə qədər nəfəs alsa, Allah onların nəfəsini onlar üçün təsbəh hesab eləyir. Wa namkun fihi ibadətun. Bu ayda insan nə qədər yatarsa, əgər hətta oruç halında insan yatarsa, insanın aldığı nəfəslər zikirdir, yoxsa isə ibadətdir. Wa amalukun fihi məqbulun. Bu ayda Aməlləriniz qabuldur. Yəni bu ayda insan Allah xatirinə əməl eləsə, nə ibadat eləsə, nə dua eləsə, fərqi yoxdur. Bir insanı ki, Allah'a yaxınlaşdıran nə qədər ki gözəl aməllər var. İnsan əgər onları yerinə yetirərsə, bu ayın hürmətinə mütalə Allah onların hamısını qəbul elir. Və Allahın eləsi arzun buyurur ki, sadiq niyyət və pak qalb ilə Allahdan istəyin ki, sizi bu ayda oruç tutub Quran oxumağa müvəffəqələssin. İnsanlar həqiqətən bu aydan Allahdan ikhlasla istəməlidirlər ki, Allah müvəffəqələssin bu ayı layiqincə ona oruç tuta biləsən və ibadat edə bilərsən. Adətən Ramazan ayı daxil olanda insanlar bu ayın əməllərindən oruç tutmaqından müxtəlif bəhanələrlə boyun qaçıtmaq istəyirlər, amma Bu ayda Allah insana nələri təqdir elib insan onu dərk eləsəydi, həqiqətən Allahdan istərdi ki, Pervərdigarım məni bu ayda müvəffəq elə, həm bu ayda orucdum, həm də bu ayda sənə Qurani-Kərimin ayələrinə oxuyum və sənə xatırlayım. Həqiqətən bədbəxt o şəxsdir ki, bu ayda Allahın məğfirətindən özünü məhrum eləyəcək. Ac və susuz qalmaqla Qiyamət gününün aczlığını və susuzluğunu xatırlayın. İnsan bu ayda həqiqətən ac qalmaqla qiyamət gününün səhnəsini, yəni xatırlayır və özdə qiyamət günü gələndə ən çox orada ac olanlar bu dünyada ən çox tox olanlar olacaqlar. Aranızdakı fəqir və miskinlərə sədaqə verin. Nə qədər bacarırsınız bu ayda? Allahın elçisi buyurur ki, həm fəqirləri doyurun, həm miskinlərə Sadəqə verin çünki sadəqə belə bir şeydir ki, insandan 70 cür bəlanı belə uzaqlaşdırır. Böyüklərinizə ehtiram, kiçiklərinizə mərhəmət göstərin. Adətən validenlərə, yaşlılara görsən ehtiramsızlıq elirlər. Allahın ilhamı buyurur ki, bu ayda bunları tərk elin, ehtiramsızlığının əksini, yəni ehtiram elin, kiçiklərə mərhəmət göstərin. Qohumlarınızla silay-ərham edin. Hətta qohum qətər hamilərsə, beləgər bir qohum əlaqəni kəsərsə, qohumluq əlaqəsini kəsərsə, bu ayda insanlar həmin əlaqəni bərpa etməlidir. Dilinizi qoruyun, Allahın izni ilə bu ayda insanlara qəti şəkildə təkid edilir ki, insanlar öz dilini qor qorusunlar. Bəzən görsən insanlar dillərinə sahib durmurlar və ədəbsiz, naloiq sözlər ağızlarına gətirirlər. Ümətlə, yəni Oruç tutmaq təkcə ac qalmaq deyil, yəni insan bütün ruhu ilə oruc olmalıdır və insan onlardan biri də insanın dilini qorumalıdır. İnsan naalayiq sözlər işlətməməlidir. Bəzən ki o söyüşlər söylərlər, həzrətlərin salamdan kəlam var, deyir ki, söyüşsən insanın həyası olmaz. Mütal Allah insanı ana bətnində olanda göbəyindən qidalandırır ki, insanın ağzı təmiz qalmalıdır. Bu ayədə də insan dilini qorusun. İnsanın dili Quran bəylər ki, yalnız və yalnız Allahı zikr etmələ ilə islə qalmalıdır. Necə ki mübarək Cümə surəsində də aya var. Azkurullaha kəsirən ləalləkum tuflihun. Allahı çoxlu zikr elin. Bu sizin üçün nə qədər faydalıdır bilməsiniz. Əgər bir insan dilində Allah da deyirsə və yaxud həmin dillə, həmin ağızla naqiq sözlər də işlədirsə Bu ikisi bir-birinə tamamilə tərs, mətanasib kəmiyyətlərdir və heç də uyğun gəlməyən əməldir. Sonra bürür ki, gözlərinizi halal olmayanlara yumun. Yəni bir şey ki, Allah sənə qadağan elib, gözünlə onu görürsənsə, mütləq şəkildə insan gözünü ondan çəkməlidir. Bəzən görürsən, deyirlər ki, məsələn, gözümə dəyidir. Birinci baxış insandır. Bir var görmək, bir də var baxmaq. Yəni görmə ilə baxmağın arasında fərq var. Yəni birinci baxış sənindir, amma ikinci baxış artıq sənin deyil. Çünki harama baxmaq və yaxud naməhrəmə baxmaq şeytanın zəhərli oxlarındandır və Allahın elçisi bunu da təkid eləyir ki, insan <coughs> bu ayda gözlərini haram olana yumsun. Sonra belə ki, xalqın yetimlərinə mərhəmət göstərin ki, sizdən sonra sizin yetimlərinizə də mərhəmətli göstərilsin. Bu onun ən gözəl əməllərindən odur ki, bir yetimi sevindirəsən, bir yetimin üzünü güldürəsən. Hətta rəvayətlər də var ki, bir nəfər yolla gedirdi. Yol da palçıqlı idi və yağışlı bir hava, yağmurlu bir hava. Həmin bu şəxs qəfildən yıxıldı yerə və durdu, istedi əllərini təmizləsin. Gördü, təmizləməyə heç nə yoxdur və öz əlinin palçığını bir yetimin başına sürtdü, əlini o şəkildə təmizlədi. Yetim elə zənn elədi ki, bu bunun başını oxşur və təbəssüm elədi. Baxmayaraq ki, bu əxlaqi cəhətdən bəyinilməyən bir əməldir. Yazırlar ki, onun əməl dəftərində yetimin üzünü güldürməkdən başqa heç nə yoxudur. Sonra adzam buyurur ki, günahlarınıza görə tövbə elin. Baxın, ola bilər 1 il ərzində, 11 ay ərzində insanlar bilərəkdən yaxud bilmərəkdən günah edərlər və bir ayın ərzində mətal Allah gətirib əgər insanı məsəl üçün bizləri bayət satırıbsa hamımızla günahlardan tövbə eləməlik çünki həzrət Əli (ə.s) -Əl buyurur ki tövbələri təxirə salmayın ki günahlarınızın pis qoxusu sizi rusvay eləməsin o qədər insanlar var görsən tövbəni təxirə salırlar qəfil əcəl gəlib onları yaxalır və dünyadan köçəndə də günahkar şəkildə köçürlər Əta hal Allah fürsət verib, gəlib çatdırıb. Bu ayda fürsətdir ki, və Allah özü vəd verib ki, bu ayda mən tövbələri qəbul edərəm. Namaz qıldığınız zaman buyurur, əllərinizi Allaha tərəf duaya açın. Bu ayda nə qədər insan bazarırsa, dua etməlidir. Əgər özün dua elə bilmirsənsə, peyğəmbər salavatla buyurur ki, dua edəcək gözəl könlünüz yoxdursa, könlü gözəl olanlardan dua istirəyin. Əgər özün də dua elə bilmirsənsə, kimdənsə istə, qoy o sənin üçün dua etsin. Bu saatlar fürsətdir. Bu saatları dəyərləndirmək lazımdır və bunlar tədricən görsən, yavaş-yavaş görsən Ramazan ayından bir gün keçdi, 2 gün keçdi, bir də görsən ki, axır Ramazan ayının sonuncu günüdür və mükafat alanlar öz mükafatlarını alıblar, amma biz qalmışıq kənarda və acız şəkildə öz mükafatımızı ala bilməmişik. Allahın xalqa rəhmet gözü ilə baxdığı an, yəni bu ay ən fəziletli vaxtdır ki, mutal Allah öz xalqına rəhmet gözü ilə baxır, yaratdıqlarına, münacat edənlərə cavab verir. Nə qədər böyük münacat eləsən, Allah sənin münacatlarına cavab verəcək. Nida edənlərə ləbbeksə söyləyər. Əgər dua edirsən, Allahutaala-ya xitab edirsən, nə isə istəyirsən, mutal Allah bu ayın hörmətinə sənə ləbbek söyləyər. Həcad diləyənlərə əta edər. Nə istəsən bu ayda Allah əta eləyir. Sonra bürür ki: "Ey cəmat, canınız əməllərinizin girovundadır. Elə isə bağışlanma dilənmək də onları azad edin. Beliniz günahlar yükü ilə ağırlaşıb, elə isə uzun səcdələrlə yükünüzü yüngülləştirin. Bilin, Allah Tala öz izzetinə and içmişdir. Namaz qılanlara və səcdə edənlərə əzab verməyəcək." Onları qiyamətdə atəş ilə hədələməyəcək. Sonra buyurur: "Ey cəmat, kim bu ayda mömin orustana iftar versə, ona bir qul azad etmək savabı veriləcək. Keçmiş günahları əf ediləcəkdirlər. Bir iddia insan qayıtdı, yarası Allah, bizim hamımızın buna imkanı yoxdur və Həzrət buyurdu ki, yarım xurma verməklə olsa belə odlan qorunun şərt deyil birini doydurasın. Əgər aparıb yarım xurma versəm belə, hətta deyir ki, bir içim su verməklə olsa, özünüzü odlan qoruyun. Yəni arzın xitab elir: "Ey cəmat, kim bu ayda əxlaqını gözəlləşdirsə, qədəmlərin titrəcəyi gün ona siratdan keçmək icazəsi veriləcək. İnsanın ümumiyyətlə yəni əxlağı insanın davranışına asılır. Qiyamət günü də Allahın yanında ən izzətli olan şəxslər əxlağı gözəl olan şəxslərdir. Baxın, hətta Quran-ı Kərimdə Allahın iltihakında ki, Allah aya bölür və innəka lə'aləxulugin azimsin. Həqiqətən böyük bir əxlaq üzərindəsən. Onun bu cür olması Quran-ı Kərimin insanlara tövsiyə elədiyi bütün gözəl sifətlərə yiyələnməsi idi və bütün çirkin sifətlərdən uzaq olması idi. Hətta Allahın öldüsü, elçisi özü buyurur ki: "İnnəmə bu istülütəmmi salihül əxlaq. Mən yalnız əxlaqi keyfiyyətləri yaxşılaşdırmaq üçün peyğəmbərliyə göndərildim." Baxın, insanlar öz əməllərində, öz həyat tərziində Allahın elisinə və məsumların həyat tərzinə iqtida edəmlidir və onların əxlaqından özünə örnək götürüb öz həyatını onların əxlaqi tərzinə uyğunlaşdırmalıdır. Sonra belə ki kim bu ayda bir bəndənin işini yüngülləşdirərsə, əgər bu ayda bir nəfərin bir müşkülü varsa, kimin imkanı çatarsa onun işini yüngülləşdirsə, Allah qiyamətdə onun hesabını yüngülləşdirəcək də qiyamət günü çətini hesab verməyəcək. Kim bu ayda öz şerrini xalqdan uzaq etsə, Allah qiyamət günü ondan öz qəzəbini uzaqlaşdırar. Kim bu ayda Bir yetimi əzizləsə, Allah qiyamət günü onu əzizləyəcək. Kim bu ayda silay-ı ərham etsə, yəni qohumlarını yad etsə, Allah qiyamətdə onu öz mərhəmətinə qovuşdurar. Kim bu ayda qohumlarla əlaqəni kəssə, yəni qət-i ərham eləsə, qohumluq əlaqəsini kəsərsə, Allah qiyamətdə öz rəhmatini ondan kəsəcək. Kim bu ayda müstəhab namaz qılarsa, Allah Tala ta onun üçün oddan bəraət yazır. Kim bu ayda vacib əməl edərsə, başqa ayda etdiyi vacib əməlin 70 qatını çox savabını əldə edəcək. Kim bu ayda Allahın elçisi buyurur ki, mənə salavat deməyi artırsa, tərəzələrin yüngül gəldiyi gündə Allah onun tərəzəsini ağır gətirər. Salavat da belə bir əməldir ki, həqiqətən insanın axirat tədarüküdür. Məsəl üçün əgər insan dünya həyatında gedib, e, nə isə, məsəl üçün dükana gedir, ət alır. Ət alanda 2 kilo istəyəndə qəssab baxır ki, ət kilo yarım gəldi. Orda hazır olan ətdən kəsib qoyur tərəzin gözünü düzəldir və amma qiyamət günü əgər insanın tərəzsin gözü yüngül gələrsə, orada əlavə bir şey yoxdur ki, qoyasan onun gözünü düzəldəsən. Amma Allahın elçisi buyurur ki, hər kim ki Bu ayda mənə çoxlu salavat göndərərsə, qiyamət günü onun tərəzisini ağır gətirərəm. Kim bu ayda Qurandan bir aya oxuyarsa, kimsə deməsin mən Qurani Kərimdən heç bir dənə aya bilmirəm. Əgər Bismillahir-Rahmanir-Rahimdirsənsə, <coughs> bunun özü bir ayədir. Elhamdülillahir-Rəbbil-Aləmindirsənsə, <coughs> bunun özü bir ayədir. Fərqi yoxdur Qurani Kərimdən istənilən bir ayəni bu ayda əgər deyirsənsə başqa aylarda Qur'anı başdan ayağa oxumaq savabını insan əldə edir. Sonra yenə buyurur ki: "Ey cəmat, həqiqətən bu ayda cənnətin qapıları açılmışdır. Allah cənnətin qapılarını bu ayda tayba tay insanların üzünə açır. Elə isə Rəbbimizdən isteyin ki, onu üzümüzə bağlamasın. Cəhənnəmin qapıları isə bağlanmışdır. Elə isə Rəbbimizdən diləyin ki, onu üzümüzə açmasın. Bu ayda şeytanlar zəncirlənmişdir. Eləsə Rəbbimizdən istəyin ki, sizə hakim olmasınlar. Hz. Əli salam deyir: Mən arz etdim, ey Allahın elçisi, bəs bu ayın ən gözəl əməli hansıdır? Allahın elçisi bürdü ki, bu ayın ən gözəl əməli odur ki, Allahın haramlarından çəkinəsən. Əgər sənin qabağına Bir dəfə bir dinə haram çıxarsa, deyən pərvərdir, gəlin məsəl üçün mən bu gün bu haram işi sənə xatir görmürəm və həm də bu ayın ehtiramını saxlasan harama əl uzatmısan. Qurani-Kərimdə də var bir həssənə 10 həssənə Allahdır ki, sən mənə qarşı bir addım at, mən sənə qarşı on addım yaxınlaşıram. Deyən məsəl üçün qabağıba çıxdı, ola bilər, əvvəli sənə əziyyət versin. Yenə həzrətlə salam buyurur ki, bir Ləzzətin ki sonu əziyyətdirsə, əvvəldə gedib ləzzətinə çəkərsən, sonunda əziyyət görərsən. Buyurur ki, bir ləzzətin ki sonu əziyyətdirsə, onun nəyi ləzzətdir? Yox, əgər özünə əziyyət verərsən, əvvəldən o işi görməyəsən, sonda bilirsən ki, Allah mükafatını verəcək sənə, buyurur ki, bir əziyyətin ki sonu ləzzətdirsə, onun nəyi əziyyətdir? <coughs> və ona görə Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, bu ayın ən gözəl əməli odur ki, Allahın haramlarından çəkinəsən və Mevla müttəqiz rəzatəleyhə salam onunla həmin bu xitabı eləyəndə və Allahın elçisi sonda ağladı. Ərz etdi ki, deyir, "Ərz etdim ya Rasulullah, bəs ağlamağın səbəbi nədir?" Allahın elçisi buyurdu ki, "Bu ayda sənin halal edilməyini ağlıram. Sanki sənin yanındayam, sən Rəbbün üçün namaz qılırsan və hansı hallda sənin başını zərbə endirirlər, onu da görürəm. Və bu an gəlişi ilə bağlı İmam Səccad əleyhissəlamın da özünə məxsus duası var idi ki, Ramazan ayı daxil olanda Allah'a elə bir şəkildə müraciat eləyirdi. İnsan həqiqətən o müraciəti nəzər eləyəndə insanın qəlbinə oxşur, qəlbinə ovsunur və sanki bir anlıq da olsun insanı Allah'a yaxınlaşdırır İmam Səccad əleyhissəlam da Şaban ayının son günlerinde elə dualarında buyurur ki Aylar içerisinde Ramazan ayını özü üçün seçən Allah'a həmd olsun. O Allah ki həm əvvəldir, həm axırdır. Nə ondan əvvəl bir əvvəl var, nə də ondan sonra bir sonra olacaq. Bu ay oruc, İslam paçlıq, imtihan və qiyam ayıdır. Bu ayın fəzilətini iqrar elir o insanları hidayət edən doğru olanları bəyan edən haqqı batıldan ayıran Quranı da baydan nazil etmişdir. Allah Qurani Kərimdə nə buyurur? Şahrul Ramazan allazi unzila fihil Qur'an hudan linnas biz bu Qur'anı insanların hidayəti üçün Ramazan ayında nazil etmişik. Mütal Allah Quranı çıraq verdi insanların əlinə yol göstərən verdi və insanlar çox təəssüf, çox əfsuslar olsun ki Qur'an-ı Kərimdən ayrı düşdülər və Qur'an-ı Kərimi demək olar ki, müxtəlif yerlərdə istifadə etdilər. Ya üstünə andişdildilər, ya maşından asdılar, ya e, yastığının altına qoydular və yaxud məclislərdə oxudular müəyyən yerlərdə Qur'an-ı Kərimdən, amma bir dəfə olsun ki, insanların hidayəti olan Qur'an-ı Kərimin içindən keçib baxmadılar ki, görəsən Allah Qur'an-ı Kərimi bizim üçün nəyə görə nazil elib. Bu baxımdan Əşər fəziletlərinə görə bu ay digər aylardan üstün etdi. Digər aylarda halal olanları bu ayda haram etdi. Onun hörməti xətrinə yeməyi və içməyi qadağan etdi. Onun müəyyən gecəsini min aydan üstün etdi. Həmin o gecəni də Qədr gecəsi adlandırıb və Allah küncə Qurani-Kərimdə buyurur: "Lailətul Qadr xeyrüm min al-fəşr". Bu ayda elə bir gecə var ki, min aydan üstündür. Hətta Peyğəmbər sallallahu alayhi və alihi və sallam Musa Peyğəmbərdən səhabələri üçün danışırdı. Dedi: "Musa Peyğəmbərin qəvmində bir kişi var idi. 80 il Allahın yolunda cihad elədi və 80 ildə ənindəki zərhnini belə çıxartmadı, zirəhnini çıxartmadı. Bir səhabə qayıtdı ki, yarust Allah heç bizim ömrümüz o qədər deyil, amma Musa Peyğəmbərin qəvmində bir nəfər 80 il Allahın yolunda cihad edib və həmin o ayə ki nazil oldu Leylətül-qadr, xeyrün minəl fi şəhr. Allahın elçisinə Allah buyurdu ki: "Sənin ümmətin ömründə elə bir gecə vermişəm ki, min aydan üstündür. Min ayda hesablayanda 84 ildən çox elər. Baxın, əgər bir nəfər bir peyğəmbərin qovmunda 80 il Allah yolunda cihad elər, amma bizim ömrümüzdə müsəlman ümmətin ömründə bir gecə verib, həmin gecə 84 ildən çoxdur. Sonra yenə yəni, Duanın arcan bölür ki, İlahi Muhammed sallallahu alayhi ve sellem və onun paq ehlebetinə salavat göndər. Bu ayın üstünlüyünü, hörmətini saxlamağını, haramdan çəkinməyini bizə ilham elə. Bu ayda əzalarımızı günahdan qorumağa bizə kömək et. İnsan öz əzalarını belə günahdan qorumalıdır bu ayda. Sənin razı qaldığın işləri yerinə yetirməyə bizi müvəffəq elə. Hakik qulaqlarımız boş söz və qeybət eşitməsin. Bu ayın ən bəyənilməyən əməllərindən biri qeybət eləməkdir. Həm qeybətə qulaq asasan, həm də özün qeybət eləsən. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əl-qeybətu əşeddü minə zinâ". Qeybət zinadan da şiddətlidir. Yəni oruç tutmaq təkcə ac qalmaq deyil, yəni bir insanın qeybətini eləyirsənsə Bilirsən ki, əgər məsəl üçün mən bu sözü həmin insan yanında danışsam, onun xətrinə dəyirəm, xətrini incidərəm, bu qeybət hökmündədir. Və yaxud bir yerdə bir nəfərin qeybətini elirsən, elilərsə, həmə orada qulaq mısafir olursan, onun dinləyirsən, sanki sən də qeybət eləmiş hökmündə gedirsən. Ya orada etiraz eləməlisən, ya da ki, o məclisi gərək tərk eləyəsən. Sora bürəkü gözlərimiz harama baxmasın. Biz müvəffəq olaq ki, bu ayda gözlərimiz harama baxmasın. Bəzən görsən insanlarda pis xüsusiyyətdir ki, naməhremə baxmaq, naməhremə meyl salmaq. Çünki İmam Sadiq əleyhissalam buyurur ki, əgər öz xanımlarınızın pak olmağını istəyirsinizsə, gözünüzü xalqın namusundan çəkin. Harama doğru addım atmayaq, əllərimizi harama doğru uzatmayaq, qarnımızı halaldan başqa heç nə ilə doldurmayaq, dilimiz sənin dediklərindən başqa bir söz danışmasın. Nələr ki, sən bizə rəva bilməsin, nələr ki, bizə qadağan eləməsin. Ondan çəkinək. Sənin rəva bildin sözləri danışaq. Bizi savaba yaxınlaşdıran işlərə səy edək. O işlər ki, bizim üçün, yəni Axirat tədarüküdür axirat üçün əməllərimizi gözəlləşdirə çünki Ələləslam buyurur ki bu dünya axirətin əkin sahəsidir. Yəni bu dünyada nə əməl eləsən axirətdə də insanın əməlləri insanlara göstəriləcək və o əməllər ki insan həqiqətən öz əməllərinin gerovundadır və bütün əməllər də qeyd olunur. Quran buyurur ki və kullə şeyin əhsənahu kitabə biz hər bir şeyi yazılı olaraq hesab almışıq. Sora bürkü sənin əzabından saxlayan işdən başqa bir iş görməyək. Elə bir iş görək ki, həmin işlər bizi sənin qəzabından, sənin əzabından saxlasın. Səndən başqa bir məqsədimiz olmasın. Bütün hal və hərəkətlərdə bu ayda biz elə eləməliyik ki, Allahın razılığını qazanmalığam. Əfsə olsun ki, insan Allahın razılığından başqa bütün insanların razılığını axtarmağa çalışır. Bəzən görsən bir iş görsən, deyəsən filan kəsən razı qaldı, insana xoşu gəldi amma bir dəfə olmadı ki deyək ki Pərvərdigar sən razı qaldın aməllərimizdən elə hey dedik ki ona deyəcək buna deyəcək amma bir dəfə də demedik ki Allah nə deyəcək Səndən başqa bir məqsədimiz olmasın bizi namazın vaxtlarına riayət edənlərdən qərar ver İnsan görsün namazın vaxtlarına belə doğru düzgün riayət eləmir amma İmam Səccad əleyhissəlam dua elir ki Pərvərdigara bizi bax bu vaxta riayət edənlərdən qərar ver ki namazlarımızı vaxtı vaxtını qılaq və ona qarşı səhlənkar olmuyor. Bu ayda silay-ı erham etmək üçün bizə təvfiqat ver. Qonşularımıza əhsan və yaxşılıq etməklə xidmət göstərə bilək. Malımızın zəkatını verməklə onu haramdan qoruyaq. Bizdən küsənlərlə barışaq. Müslmana Məkruhdur ki, əgər bir müsəlman bir müsəlmandan küslü qalırsa və bu küsüllük 3 gün davam edərsə, bu ayda Allah fürsət verir ki, hətta o sənə yaxınlaşmasa belə, kim ki səndən küslüdürsə, gedib özün onunla barışasın. Bizə zülm edənlərə qarşı insaflı davranaq. Düşmənlərlə sülhlə davranaq, lakin sənə xatir sənin yolun düşməncilik edənlərə, edənlərlə heç vaxt dostluq etmərik. İnsanın dostluğu da Allah üçün olmalıdır. İnsan Allahın dostunun dost olmalıdır. Allahın düşməninin düşməni olmalıdır. Necə ki Hz. Musa Peyğəmbərə Allah sual verdi: "Ya Musa, mənim üçün nə edəmsən?" Dedi: "Sənə ibadat eləmişəm, itaat eləmişəm." Dedi: "Onu özün üçün eləmsən." Dedi: "Mənim üçün elədin iş mənim dostumla dost olmaq, düşmənimlə düşmən olmaqdır." İmam Səccad əleyhissəlam da dua elir ki, Pərverdigar bu ayda bizim müvəffəq olək ki, <coughs> Sənin düşməninə layiqincə biz ədavət apara bilərik. Onlarla əsla səmimi olmarıq. Yəni bir nəfər ki Allahla düşmənçilik elirsə, biz heç vaxt onlarla səmimi ola bilmərik. Bu ayda günahları təmizləyən, yaxşı əməllər sayəsində sənə yaxınlaşmaq üçün bizə bacarıq ver. Yaxşı əməllər insanı Allah'a yaxınlaşdırır. Bu ayda bizi eyiblərdən qoru. İtaat və ibadətdə sə göstərənlər üçün lazım bildiklərini Bizə də lazım bil. Bizi öz mərhəmətinlə dərgahında yüksək mərtəbədə olanların sırasında qərar ver. Sənə sitaishdə səhlənkarlıq göstərməkdən bizi uzaq elə. Bizi bu mübarək ayının gecələrinin hər birində əfvinlə azad olunmuş və ya güzəşt etdin insanlardan et. Allahın bir gözəl xüsiyyətlərindən budur ki, Ramazan ayı daxil olanda Allah nə qədər insanı Ramazanın hörmətini cəhənnəmin odundan xilas edir və Ramazan ayının sonuncu gününə çatanda, sonuncu gecəsinə çatanda 30 gündə nə qədər ki insan azad elib, həmin insanların sayı qədər yenə Ramazan ayının axırıncı günündə <coughs> insanları azad elir və İmam Sadəd əleyhissəlam da bizi də həmin insanların zümrəsində qərar verməyini Allaha dua eləyir bu ayın hörmətinə. Biz Ramazan ayı ay üçün ən yaxşı insanlardan et. Ramazan ayı sona çatanda günahlarımızı azaldı. Bu ayın son günlərində günahın izlərini bizlərdən silib apar. Bu ay sona çatanda günahlardan təmizlənmiş və saflaşmış olaq. Əgər bu ayda haqqdan dönsək, bizi haqqə tərəf yönəlt, bizi təzədən haqqə gətir. Düz yoldan dönsək, düz yola yönəlt. Düşmənin olan şeytanı bizə musallat eləmə. Əgər şeytan bizə gələnsə, bizi ondan xilas et ilahi. Orucluq ayın ayını ibadətlərimizlə doldur. Yəni bu ayı sadəcə yəni günləri saymaqla keçirtmək bu ayda çoxlu ibadət eləyək. Görün hansı bir şəkildə Allah'a dua edilir, görün Allahdan nə istəyir. İlahi orucluq ayını ibadətlərimizlə doldur. Bu ayın vaxtlarını sənə ibadat etməklə bizə nəsib elə. Bu ayın gecələrini ibadətdə gündüzlərini oruç tutup sənə yalvarmaqda keçitməyə bizə kömək elə ta ki bu ayın gecə və gündüzləri bizim üçün qəflət şəkildə keçməsin, qafil olmağımıza şahid olmasın. Yenə duasının arzun buyurur ki, yaşadığımız digər aylarda da bizi bucürə. Çünki Ramazan ayı belə bir aydır ki, əgər bir ayda insan Allahın istədiyi kimi yaşayarsa, digər aylarda bu ay, yəni müqəddimə olacaq digər aylarda çox rahatçılıqla insan özünü haramdan saxlayar. Sonra bürür ki, cənnətin miras aparan və orada əbədi qalan salih bəndələrdən qərar verir. O bəndələr ki, hər şeylərini Allah yolunda bağışlayarlar, qəlblərində Allah'a doğru qaydacaqlarından qorxarlar. Bizi xeyir işlərə tələsən bəndələrdən qərar verir. Sonra bürür ki, biz bu ayın izzətini, hörmətini sındıranlardan qərar vermə. Bəzən görürsən Ramazan ayı daxil olur. Hətta bir insan oruç da bilmirsə, belə açıqarda gələr, yeməkdən çəkinsin, siqaret çəkməkdən çəkinsin və ya digər əməllərdən çəkinsin ki, Allah deyir, bu ayın hörmətini sındırmayın, bu ayın izzətini sındırmayın. Əgər kimsə bu ayın izzətini sındırarsa, Allah onun öz izzətini sındırar və onun abrı aradan gedəcək.